Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ordusu iyunun 25'inde günorta saatlerinde Ukrayna'nın Kiev vilayetine raket zərbələri indirib. Report haber verir ki, bunu paytaxt Kiev şəhərinin meri Vitali Klitschko Telegram'da yazıb. O bildirib ki, raketlərlə mülkü binalar hədəf alınıb. Nəticədə 5 nəfər həlak olub.